Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Bugün Avropa Məhkəməsi Azərbaycan müxalif partiya rəhbərləri və fəallarının 11 şikayəti üzrə birgə qərarını elan edib. Qərar qüvvəyə mindikdən sonra ərizəçilərdən Məhəmməd Məcidliyə 14.500, Arif Acılı, Fuad Qəhrəmanlı, Babək Həsənov, Zülfüqar Eyvazov, Arif Aşırlı, Elşən Həsənov, Rüfət Hacıbəyli, Sahib Kərimov, Ülvi Quliyevə 11.500, Tural Abbaslıya isə 10.000 avro təzminat ödəniləcək. Bugün Avropa Məhkəməsi Azərbaycan müxalif partiya rəhbərləri və fəallarının 11 şikayəti üzrə birgə qərarını elan edib. Ərizəçilər Fuad Qəhrəmanlı, Arif Acılı, Məhəmməd Məcidli, Tural Abbaslı və digərlər olub. Bu barədə məlumatı hüquq müdafiəçisi Xalid Ağayev yayıb. Adları çəkilən siyasilər 2011-ci ildə müxalifət partiyalarının birliyi olan İctimai Palatanın təşkil etdiyi etiraz aksiyaları kontekstində saxlanmış, məhkum edilmiş inzibati qaydada cəzalandırılmışlardı. Onlar Cinayət Məcəlləsinin 233-cü və 315-ci maddələri ilə və İnzibati Xətalar Məcəlləsi əsasında günahkar bilinmişdilər. Arif Acılı, Məhəmməd Məcidli və Tural Abbaslı 2 il 6 ay müddətinə azadlıqdan məhrum edilmişdi. Fuad Qəhrəmanlıya isə 2 il şərti cəza verilmişdi. Avropa İnsan Haqları Məhkəməsi öz qərarında hesab edir ki, dövlət ərizəçilərin azadlıq və toxunulmazlıq ədalətli məhkəmə araşdırması və toplaşmaq azadlığı hüquqlarına müdaxilə edib. Qərarı əsasən, dövlət ərizəçilərə maddi və mənəvi zərər əvəzi olaraq təzminat ödəməlidir. Şikayətçilər üst-üstə Avropa İnsan Haqları Məhkəməsindən 500.000 avrodan artıq təzminat tələb edirlər. 2006-cı ildə Rusiyadan deportasiya olunanların işi üzrə Avropa Şurasının Nazirlər Komitəsi qərar qəbul edib. Qərarı əsasən, Rusiya 10 milyon avro həcmində Gürcüstana kompensasiya ödəməlidir və bu kompensasiya 1500 nəfər arasında bölüşdürülməlidir. Avropa Şurasının Nazirlər Komitəsi Rusiyanı Gürcüstan işinə görə 10 milyon avro həcmində cərimələyib və kompensasiyanı dərhal ödəməyə çağırıb. Rusiya Gürcüstana kompensasiyanı 2019-cu ilin aprel ayının 30-una qədər ödəməli idi, lakin məbləğ bu günə qədər ödənilmədiyinə görə Rusiya tərəfindən müvafiq faizlər tutulacaq. Komitə həmçinin qeyd edib ki, Rusiyanın kompensasiya ödəməsi şərtsiz öhdəlikdir. Avropa Məhkəməsinin 31 yanvar 2019-cu il tarixli qərarına əsasən kompensasiya 2006-cı ildə insan haqlarının kobud pozulması ilə Rusiyadan kütləvi deportasiya olunan ən azı 1500 şəxs arasında bölüşdürülməlidir. Avropa Məhkəməsinin 31 yanvar 2019-cu il tarixli qərarına əsasən kompensasiya 2006-cı ildə insan haqlarının kobud pozulması ilə Rusiyadan kütləvi deportasiya olunan ən azı 1500 şəxs arasında bölüşdürülməlidir. Ali Məhkəmə Azadlıq Radiosu, Meydan TV və daha bir neçə saytın bloklanması barədə qərarı ləğv edib. İş yenidən baxılması üçün Apellyasiya Məhkəməsinə göndərilib. Sentyabrın 10-unda Ali Məhkəmədə Azadlıq qəzeti, Azadlıq radiosu, Turan TV, Meydan TV, Azərbaycan Saadı proqramının blok qoyulmasını nəzərdə tutan qərarla bağlı verilən kassasiya şikayətinə baxılıb. Proses Hakim Ələsgər Əliyevin sədrliyi ilə keçirilib. Hakimin qərarına əsasən saytlara blok qoyulması ilə bağlı qərar ləğv edilərək yenidən baxılması üçün Bakı Apellyasiya Məhkəməsinə göndərilib. Xatırladaq ki, Sabaylı rayon məhkəməsi Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin iddiası əsasında 2017-ci ilin mayında Azadlıq qəzeti, Azadlıq radiosu, Turan TV, Meydan TV, Azərbaycan Saadə proqramının bloklanması barədə qərar çıxarıb. Bakı Apellyasiya Məhkəməsi həmin qərardan verilən şikayəti təmin etməyib. Bakı Apellyasiya Məhkəməsinin qərarından isə Ali Məhkəməyə kassasiya şikayəti verilmişdi. Ermənilər Ermənistandan Kəlbəcərə yeni yol çəkməyə başlayıb. Bu yol Ermənistanın Gekarkunik vilayətinin Norabak kəndindən Zot aşırımından keçməklə Kəlbəcərlə Ermənistanı birləşdirəcək.
Ermənilər Kəlbəcərə yeni yol çəkilişini davam etdirirlər. Erməni kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə Gorus, Xankəndi və Vardanis Ağdərə yolundan sonra bu dəfə Ermənistanın Qiqarkunik vilayətinin Norabak kəndindən Zod aşırımından keçməklə Kəlbəcər rayonunun mərkəzinə yol çəkilir. Yeni yolun ümumi uzunluğu 25,5 km olacaq. Tikinti işlərinin 2020-ci ilin ortalarında başa çatması gözlənilir. Xatırladaq ki, işğalçı ölkə rəhbərliyi Ermənistanın Qafan rayonundan Xocavəndə 4-cü yolun çəkilişini də elan edib. İstanbulda 5,6 bal gücündə zəlzələ olub, zəlzələnin episentri Mərmərə dənizinin Silivri sahilində 7 km dərinlikdə qeydə alınıb. Məktəblər, xəstəxanalar və ticarət mərkəzləri təxliyə edilib, dağıntı və təlafət barədə məlumat yoxdur. Bugün Türkiyənin İstanbul şəhərində növbəti dəfə zəlzələ olub. Avropa Ağdəniz Seismoloji Mərkəzi zəlzələnin 5,9 bal gücündə, Türkiyənin Fövqəladə və Təbii Fəlakətlər İdarəsi 5,8, Qəndil Rəsədxanası isə 5,7 bal gücündə olduğunu açıqlayıb. Zəlzələnin episentri Mərmərə dənizinin Silivri sahilində 7 km dərinlikdə qeydə alınıb. Dağıntıların olub-olmaması haqda məlumat yoxdur. Məktəblər, xəstəxanalar və ticarət mərkəzləri təxliyə edilib. Rabitə xətlərində problem yarandığı üçün vətəndaşlar yaxınları ilə əlaqə saxlamaqda çətinlik çəkib. Fransanın 87 yaşlı sabiq prezidenti Jak Şirak vəfat edib. O, 1995-2007-ci illərdə Fransaya rəhbərlik edib. Fransanın sabiq prezidenti Jak Şirak 87 yaşında vəfat edib. Bu barədə Fransa mətbuatı məlumat yayıb. Qeyd edək ki, Jak Şirak 1995-2007-ci illərdə Fransanın prezidenti olub. Prezident İlham Əliyevin 2007-ci ildə imzaladığı sərəncamla Jak Şirak Fransa ilə Azərbaycan Respublikası arasında dostluq və əməkdaşlıq əlaqələrinin inkişaf etdirilməsindəki xüsusi xidmətlərinə görə Heydər Əliyev ordeni ilə təltif edilib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.